görmem kimi çok. Bir saat bundan kabak, içeri şehirde Profesör Kemala Hanım'ı vurublar. Küt aletle, beş parmakla vurublar. Hayır, yarası yüngüldür. Vuran tutulup, lakin boynunu almak istemir. Beş parmak, beli tapılıp. Zerbenin şekli alınmış mı? Çok güzel. Ne? Solakaydır. Tutulan nece? Yok. Bir de yoklayın. Siz özünüz hadise baş veren yere gitmiştiniz mi? Bu materyalleri hazırlayın. Sabah seher mütlak gidin. Baş üstte. İbrahimov. Yüzlerce körün gözüne ışık veren bir mütehassis, kapih kuruş için beş parmakla vurulsun. Ah, onu bütün şehir tanıyır. Sabah seher 5:50 dakikada o milis neferiyle beraber hadise yerinde olarsan. Baş üstte, 5:50 dakikadır. Mayor hele gelmeyip. Mayor! Gelip! Sese birinci kim gelmişti? Ben yavdaş mayor. Hangi taraftan? Bu taraftan yoldaş mayor. Bes siz? Biz bu taraftan. Kapitan sizden ne kadar geç geldi? Az, 5 dakika. Bu protezli ayak reddine okşamır mı? Tez yokluyun. Eledir ki var yoldaş mayor. Sağ ayağı protezliymiş. Öğrenin görün bu hayatta sağ ayağı protezli adam yaşamır ki. Böyle bir adam
Bugünlerde bura qonaq da gelmiş olabilir. Xahiş edirəm mənim selamımı Kemal Hanım'a yetirəsiniz. Mən mütləq onun yanına geleceğim. Bu şekilleri İbrahim'a verin, təciri tutuşturup neticesini versin. Yoxdur ki. Hayır, ne yaşayan var, ne de qonaq gelen olup. Mən elə bunu belə də gözləyirdim. Rəddin şekli. Buyurun. Oturun. Bacınız Sevda'nın başına gelen hadisə yadınızdadır mı? Bəli. Bu hadisənin bəzi cəhətlərini siz, Qudret ve İbrahim şahsen görmüştünüz. Sonra da birlikdə təhqiqat aparmışsınız. Elədir mi? Elədir. Rica edirəm bütün hadisəni qısa, lakin əsas yerlerini bırakmamak şərtiyle danışasınız. Siz ki bunu bilirsiniz. Bir de ki... Bilirəm. Lakin mən istəyirəm ki, hadisə nəzərimizdə bir daha canlansın. Təhqiqatdan məlum oldu ki... O gün... Xalqımın gülləri zəl necə şən keçir, Ən şirin arzular ürəyimdən keçir. Hey, çala-çala bir zəfər hər nəfər yurdumuzda, Abad olur ev, oba, kənd, şəhər yurdumuzda, Yurdumda, yurdumda. Aça-aça güllərimiz, daşa-daşa sellərimiz, Yaşa-yaşa ellərimiz, yüllərimiz var. Aça-aça güllərimiz, daşa-daşa sellərimiz, Yaşa-yaşa ellərimiz, yüllərimiz var. Gözəldir ha dostlar, vətənin toy bayramı, Bu azad mahnını qoy söyləsin hamı. Çala-çala bit zəfər hər nəfər yurdumuzda, Abad olur el, oba, kənd, şəhər yurdumuzda, Yurdumda, yurdumda. Aça-aça güllərimiz, daşa-daşa sellərimiz, Yaşa-yaşa ellərimiz, güllərimiz var. Aça-aça güllərimiz, daşa-daşa sellərimiz, Yaşa-yaşa ellərimiz, güllərimiz var. Gözəl yazıbsan Sevda. Doğrumu deyirsən yoxsa? Nə yoxsa? Qoy bircə mən onu hazırlayıb oxuyum. Gör nə qiyamət olacaq. Mən gecikirəm. Bu axşam oxuyursam? Oxuyuram. Salam Sevda xanım. Salam Qudret. Salam. Qaya yoxdur. Geyinib getdi bu gecə axı. Bilirəm seçicilərlə görüşü var. Mən Delonun üçün bu saat rayondan gəlirəm. Sağ olun. Görüş qurtaran kimi evə gəlin ha. Bugün mən sizə yaxşı bir axşam yeməyi verəcəyim. Baş üstə, gələrəm. Bir salam da olsun vermədi. Yəqin özünü itirdi də. Neyse, mən gecikirəm. Qutaran kimi gələ. Gecə qaya üçün mən çalacağım, sən de oxuyacaqsın. Yaxşı. O da gələcək. Buyurun, baş işlər. Al aşağıları özün götür, ben kaçtım. Selam ha kızlar, eşitmişsiniz? Gazetlere bak, gazetlere bak, gazetlere bak. Bak, onu deputat veripler. Qaya, Veysel oğlu, Mürşidov. Ben. Bak bu biri, bu biri, bak bu da biri. Bak, burada şekli de var. Kimin böyle oğlu var? Sana ne oldu ata? Kimin böyle kızı var? Dur kemeyle sübreni düzeltek. Bircə dənə, sən özün tök. Mən öz oğlumun sağlığına içmək istəyirəm. Sağ ol, bala.
Qatıl! Yaxşı, yaxşı. Arvad, arvad, sən niyə öldün? Niyə bu xoş günləri görmədin? Bəsdir. Yaxşı budur qızım, mən gedim, qaya gir gələndə gələrəm. Mən də çıxım, qumuru gildən şişləri götürüm. Yaxşı. Sevda! Yoxdur. Bəs bu ara gedib? Hə, mən gedəndə o da qumuru ilə qalxdı. Dedi ki, şişləri... Dayan. Telefonu cavab vermir. Qapıda açıq idi. Nə olub? Sevda yoxdur. Çıxdır ki, bəlkə sizdədir. Bu nədir? Konsertə getdim, gecə 12-də gələcəyəm. Bunu bura kim yapışdırıb? Mənim bundan heç xəbərim yoxdur. Əl vurmayım. İcazə verin, əməliyyata başlayayım. Başlayın, tez. Gedək içəri. Sevda, qızım! Mənim balam. Sevda. Ayılır. Kızım! Sevda! Ata! Qumru, işığı yandır!
Işık yanır bala. Yanır? Yok. Yanmır. Karanlıktır. Demek onlar damdan gitmişler. Bəli. Biz bunu sonraki tahkikattan aydınlaştırdık. Tahkikattan o da aydınlaştı ki, onlar iki nefermişler. Hususuyla birinin sağ ayağı proteziliymiş. Bəli. Bu da bugün tapdığınız rədd. Bunun da sağ ayağı protezlidir. Siz yəqin ki, bunu tanıyırsınız. Şahmardır. Yadınızdan çıkmamışsa, Şahmar'ın da sağ ayağı protezliydi. Protezliydi. Ancak gerek ki o, hele muharebeden evvel denizde boğulmuştu. Bəli. Ölüsü de tapılmadı. Bu cür peşekar caniler çok zaman, başka bir ad altında yeniden hortlamak için ölürler. O zaman törettikleri ölüm cezası gözleyirdi. Maraklıdır. Olar? Gel. Ne oldu? Zərbələrin hər ikisi eyni kütalətlə, beş parmaqla vurulub. Ancaq birinci zərbə ikinci zərbədən qüvvətlidir. Demək, Sevda ilə Kemaləni vuran eyni adamdır. Bəli, özü də solaxaydır. Şahmar solaxaydı mı? Xeyr. Tərlan da solaxay deyil. 15 il bundan qabaq suda boğulmuş bir cani yenidən xortlaya bilərsə, dönüb solaxay da ola bilər. Düzdür. Birdəki beş parmağın solaxay olması, vuranın da mütləq solaxay olması demək deyildir. Knopka'da ne başa düştünüz? Knopka sizin ihtimalınızı tamamıyla tesdik edir yoldaş polkovnik. Herif telesip baş parmağıyla basıp, parmak hisliymiş, özü de şahmarınçıdır. Kemale Hanım'ın kolundaki his de aynı histir. Aydındır. Maraklıdır. Maraklıdır. Çok maraklıdır. Ben memnuniyetle bu işi aparardım. Heyif ki... Ne heyif ki? Mesela bir başa benim bacımla alakalanır. Kanuna göre... Bu işi size tapşırmak olmaz, öyle mi? Bütün zərərdiydi olan kızlar, kadınlar, sizin ananız, bacınız değil mi? Bunları müdafiə etmək işi bizim için en şerefli iş değil mi? Kanun bir şey tələb edir. Nə yolla olursa olsun, bu caninin cinayetlerinə son koyulmalıdır. Bunun için sizin elinizde bütün imkanlar vardır. Ben sizin iş üsulunuzu bilirəm ve beğenirəm. Alın, işe başlayın. Tarlan, dəstənin bir üzvüdür. Tarlanıdır. Esas budur. Bunu ele geçirmek için... ...bu sizin elinizdedir. Bu benim elimdedir. Lakin elinde silah tutulmuyor. Hiçbir şey de boynuna almak istemir. Buyur, naçelnik. Demek sen şofürsen. Özün de verdiğin ifadeye göre Kazakistan'da işleyirmişsen. Bəli. Bakıya da ki dünen gelmişsen. Bəli. Dünen gece vurduğun adamın kim olduğunu nece? Bilirsen mi? Dayazda tor atırsan, naçelnik. Bu tora balık düşmez. Ben hiç kesi vurmamışam. Ben onun harayına gelmiştim. Yoldaş mayor, atanızla bacınız gelin. De ki işim var, gitsinler eve. De gelsinler. Geç oraya. Buyurun. Kudrettir Sevda. Salam. Salam Kudret kardeş. Salam Sevda hanım. Çoktandır bağa gelmişsin. Bizi köçürende deyirdiniz ki, bir iki güne siz de köçeceksiniz. Eyleşin. Tanış olun, atamdır. Ata tanış ol, benim köhne dostlarımdandır. Selam. Dünen gelip Bakı'ya. Hoş gelmişsin sen. Eyleş yanımda, eyleş bala. Bəs məni niye qonağımızla tanış etmirsən, Qaya? Yoksa elə bilirsən yok, ki... Yok Sevda. Gel. Tanış ol,
Sevda. Adı Tarlandır. Utancağı oğlandır. Siz bununla... Tarlan! Tarlan! Benim en çok sevdiğim addır. Hele mektepte okuyarken Tarlan adlı şehre musiki de yazmıştım. Neyse. Eyleş bala. Eyleş benim yanımda. Allah bayisin evini yıksın. Yakşı bura ne için gelmişsiniz? Ahı bir gün konsilyum olmalıydı. Gittik. Dediler ki Kemale Hanım'ı vururlar. Tuttu yakamdan ki gede Kaya'dan öğrenir. O hamıdan yakşısını biler. Ha, ne olup Kaya? Burada dediler ki, onu da elemeni vuran adam vurup. Yok. Soymak istiyorlar. Ay name, utanmır arvada el kaldırır. Sevda, sen dur eve git. Özünde darıkma. Kemale Hanım bugün de deyirdi ki, hastahanadan çıkan kimi muhaleceye başlayacağım. Gaya. Ben Kemale Hanım'ın yanından gelirim. Gaya doğru değil Sevda Hanım. Ne bileyim. Sağ olun Tarlan. Sağ ol. He, ne diyeceydin? Ev sarıdan körlük çeksen, bir baş bize köç, bağa! Kudret de bize komşudur. Sağ ol. Ev sarıdan körlük çeksen bize köç, bağa! Kudret de bize komşudur. Leytenant Karayiva. Salam. Salam. Eyleşin. Ben size çok ciddi ve çetin bir iş tapşırmak istiyorum. Ben çetin işleri severim yoldaş mayor. Mesela siz ölü diriltebilirsiniz mi? Ölü? Bəli. Ben istiyorum ki siz müharibeden evvel denizde boğulmuş bir canini diriltesiniz. Maraqlıdır. Alın bu materyalları. Hamısıyla dikkatle tuş olun. Sonra danışarıq. Sen hissiyata kapılmırsan ki, unutma ki, o senin doğma bacını kör eleyip. Ben elə məhz bunu unutmak istəyirəm. Her hansı bir canı ile öz şəxsi hisslərinin təsiri altında rəftar etmək doğru iş usulü deyil dostum. Mən bu qərara gəlmişəm ki, yoldaş polkovnik, Tarlanı bu işte taksir olmayan bir adam kimi azad edeyim. Ben hatta onu işe de götürmek istiyorum. Məqsəd? Esas məqsəd Şahmarı ele geçirmektir. Tarlan çok möhkəm adamdır. O burada saklanmakla ne özü boynunu alacak, ne de yoldaşlarını ele verecektir. Sonra? Ben ele bir şərait yaratmak istiyorum ki, Tarlan bir neçə dəfə Sevda ile Kemale Hanım'la üz üze gelsin. Yani cani, öz cinayetlerinin günahsız kurbanlarıyla karşılaşsın. Ben yaxşı başa düşürüm ki bu üsulu her bir caniye tətbiq etmək olmaz. Ancak, ben elə gəlir ki bu, Tarlan kimi adamlara təsir edər. Ben sənə deyəndə ki, bu işi həll etmək için sənin əlində bütün imkanlar var, elə bunu nəzər almışdım. Ne vaxt başlamaq istəyirsən? 3 gün sonra Qumru Filarmoniyada Sevda'nın mahnılarını okuyacak. Aydındır. Ahır ki düzeldi. Yine gerek Qumrunu gözleyem. O gelip yazar. Yok.
madem ki mən çoram. Özümə yol tapmalıyam. Mən nə üçün utanıram? Mən niyə gərək axı kör olaydım? Gənc kompozitorların əsərlərindən ibarət konsertimizə başlayırıq. Sevda Mürşüdova, Bahar nəğməsi. Oxuyur Qumru Ələkbərova. Hoş geldin sen bala. Selam, gedek bize. Gedek? Necesi gedek? Gedek dedim, gedek. Gel bala, gel. Bir de ona kulağı asmak lazım değil mi? El özüm yırvarı kimi kulağa süzülür, başına dönün. Beni çağırırdılar, eşidirdiniz mi? Ancak... Biz de kulağı asırdık Sevda Hanım. Kudret, sen de buradasın. Terran da bize konak gelip kızım. Sarı hala doğru değil. Ele güzel yazıpsınız ki, mirvarı kimi kulağa süzülür. Ele mi? Kumru da beledir. Garibedir. Sizin reyiniz birdir. Ancak nedense yüzüze gelende cırmaklaşırsınız. Şey balasını istediğinden yerde. Sevda. Heyif ki geciktin Gaya. Yok, bütün yol uzunu senin mahnına kulağı asmışım.
Benim senden bir xahişim var. De. Ben istiyorum ki sen beni körler mektebinin müdürüyle tanış edesen. Belki o bana kömek etti. Yaxşı Sevda. Ürəyin sıxıldı? Yok. Elə belə. Mənə biçare kimi baxma. Qoy məni kör eləyən o qəhrəman bir qıza əl qaldırdığı üçün fəxr eləsin. Mən də min bir yol tapacağım. Yazıb yaradacağım. Mən bununla fəxr edirəm. Bəli, Sevdanın bu saat. Qumru? Mən də səni öpürəm. Nə? Yox, yox. Mən səhniyə necə çıxa bilərəm? Axı, ne üçün çıxa bilmirsiniz? Bunu sən məndən yox. Ondan soruş. Ondan. Mən naha o sualı verdim. Onun dərdini təzələdim. Bu dərdin heç köhnəldiyi varmı ki? Yaxşı, Tərlanla qurtardınızmı? Bəli. Şərtiniz necə oldu? Yenə də mi işsiz, adressiz gezecek? Biz ətraflı danışdıq, yoldaş mayor. Əgər icazə versəniz, mən onu özümə şofer götürərəm. Ştatda yer varmı? Bəli. Bəs mənzil? Harada yaşayacaq? Bugündən mən də bağa köçürəm. Yataqxanada yer düzələnə kimi, burada, mənim yanımda qalar. Ancaq gec oldu, yorğan döşək götürə bilmədim. Bu gecəliyə... Yəqin ki, siz açsınız, hə? Yox, Veysel əmi, yemişik. Ancaq səhər çayına sizə qonağıq. Tərlan da, Qudrət də bu gecə bizdə qalacaqlar. Sara xalaya deyək ki, yer hazırlasın. Yaxşı. Veysel əmi, elə burada, balkonda, sərində. Hə, baş üstə, baş üstə. Oynaya bilirsən mi? Bilirəm. Buyur. Ancaq mən inana bilmirəm ki, Tərlanın uzun müddət bir yerdə işləməyə səbri çatsın. Vur. Siz məni naçəlnik azad etdiniz, yenə də yoxlayırsınız. Mən Solaxay deyiləm. Soyuq olmaz ki. Xeyr, olmaz. Gecəniz xeyrə qalsın. Sağ olun. Mən çox gün görmədim, bil ki dünyada var. Ah, nə dərdə düşdüm. Ay, sizin ağrınızı alın. Yox, naçəlnik. Biz o şarlardan deyilik. Biri-birimizlə görüşdürüb, sonra ikimizi də torbaya salasın. Bu saat mənim üçün hər yerdən əminaman elə buradır. Kaçmadı.
de yaxşı oxuyur. Özü de bircə dəfə eşitməkdir. Gör nələr söyləyir quşların səsi. Kimdir o yazı? Tərlandır, başına dönüm. Kudretin dolandı. En hoş arzular, arzular dilimden düşmeyi, dilimden düşmeyi sevgi nağması. Müxtəlif şəhərlərə yazdığımız məktublara Daşkənddən aldığımız cavabdan məlum olur ki, onun əsl adı Kemaldır. Atası Qasımov Məmməd hərbi həkimmiş, özü də buralıymış. Qasımov Məmməd, hərbi həkim. Yaxşı, Qasımov Məmmədləri... Yoxlamışıq. Təkcə şəhərdə və ətraf qəsəbələrdə 120 Qasımov Məmməd yaşayır. Bunlardan 19-u həkimdir, 7-si hərbi həkimdir. Hamısıyla da görüşmüşük. Təkcə dirilərlə görüşmək... Ölüləri də yoxlamışıq. Bugün də məlumat almışıq ki, Akademiyanın tarix institutunda bir elmi işçi Vətən müharibəsində həlak olmuş görkəmli azərbaycanlılar haqqında əsər yazır. Mən indi onun yanına gedirəm. Aha, yaxşı. Sevda necədir? Şiir, yazır, getdikcə alışır. Ağıllı qızdır. Tərlandakı susur. O susur, bu biri də özünü bildirmir ki, bildirmir. O çoxdan bəri özünü məharətlə gizlədir. Kemalə xanımın da... Sevdanın da vurulmasında Tərlanın iştirakı olmağına mənim şübhəm yoxdur. Mənə elə gəlir ki, bu adam getdikcə qəribələşir. Laf yaxşı. Əgər biz onu bu yolda qaytara bilsək, canlı bir adam udmuş oluruq. Ancaq ehtiyatlı olun, mayor. O bir dəqiqədə gözdən qoymaq olmaz. Həmişə göz altındadır. Mənə bir iğnə ver, Sara xala. İğnə? Al. Ver mən tikim. Yox, özüm. Görürəm, əlindən gəlmir, ver tikim. Yox, mən həmişə özüm tikirəm. Sənə deyirəm, ver mən tikim. Bəs sən anan bacın yoxdur? Mən indiyə kimi bu barədə heç kəsə danışmamışam. Amma sən elə soruşursan ki, mənim anam, bacım... olsaydı, neler eləməzdi? Bax, Tərlan, bax! Qız üstünə əl qaldıran qoçaq. Aha, düzəldi. Qoy yazım. Mənim əvvəllər ona ancaq yazığım gəlirdi. Amma indi ayrıla bilmirəm. Hazırdır. Vaxtında qurtardım. Yox, məğlub olmayacağım. O basılmadı. Amma sən basıldın, Tərlan. Özü də kimə? Vurub kör elədiyin bir qızın barmaqlarına. Mən ilham aldıqca eldən obadan, səsimə səs verir quşlar yuvadan. Sən tamamilə azadsan, ancaq nə olsun, qaça bilərsən mi? Vicdan əzabından hara qaçacaqsan? Aşıq da bağrına basıb sazını, deyir Ələsgərdən, Sayat Novadan. Yox, mən bu saat ona deyəcəyəm. Deyəcəyəm ki, səni bu hala salan mənəm.
Kimdir? Benim Sevda. Sevda. Ben sana demek istiyorum ki... Yok, deme. Ben bilirim sen ne diyeceksin, bilirim. Sevda, sen bil ki... Hele gel filarmonyanı al. Yine danışırlar. Terlan, gel beni filarmonya yapar. Orada benim mahnıma kulak asırlar. Yok Sevda, evvelce ben... Hayş edirim, ben bile istiyorum. Bu mümkün değil Sevda. Belki benimle gitmek istemişsin. Yok, iş onda değil. De niye gitmek istemişsin? Maşını sekip başım ödün. Pencere delerdi ki, öyle bir damadır maşın. Senin peşen öyle peşedir ki. Ne peşe? Sen nahak menden gizlidirsin Terlan. Gaya hamsını açıp mene değil. Senin kim olduğun mene bellidir. Bellidir? He. Bellidir. Senin senetin benim hoşuma gelir. Sen ne danışıyorsun? İnsanları felaketten kurtarmak, ölümden hılas etmek... Bundan şerefli ne var ki? Yok Sevda, ben... Sen bizim yanını söndürenlerin müellimisin. Komandirisin. Sen beni filarmoniye aparmadın. Ancak ben seni laf uzaklara aparacağım. Hara, başına dön. Musiki alemine sarakalı. Ahı o da benim kimi musiki delisidir. Ata! Kızım! Sen! Eğer o gün ben sen zehrimarı içip kız evde tek koymasaydım. Aha! Sen buradasın. Gel Ayraş. Yok Veysel amin, ben içmirem. Hiç. Yok içmirem. Sana diyorum iç. Yok. Ben de içmirdim. Tövbelemiştim. İç. Burada iç. Yok. Seni ben içmeye mecbur ediyorum. Elece de beni mecbur eden var. Kim? Kim? Kızımı o hala salan, oğru, cani, katil, bir şeref, bir gayret. Birce düşeydi o benim bu ellerime. Sen ona ne eylerdin Veysel amin? Ne eylerdim? Ben onun yüzüne bir parça tüpürüp diyerdim. Tuz senin yüzüne. Biz dede babadan görmüşük ki elin vurup yıkan oğlanları özlerini ölüme verip arvatları, kızları düşmenden koruyardılar. Ama sen iki rumka ara, bir grafil pive için arvat soyursan, kız bıçaklayırsan, tut senin şerefine, gayretine! Tüpür Veysel amin, boğ, öldür, bel kövreğin soğuya. Seni niye ay bana? Sen ki benden artık yanırsan. Bu nedir? Özüm içirsen bes değil. Başkalarını da bu yola çekirsen. Beni hiç kes mecbur elemeyin. Sesine güc verme. Bele geçse, bizimki tutmayacak. Aha, bes bele. Sen de güman eleme ki ben kocalmışam. Ben hele senin kimi 100 oğul saklayabilirim. Ata, Gaya size ne olup? Kızım. Ata, istersen ürem sıkılmasın. Benim arzum, isteğim birce bu değil mi bala? Sen benim canım bu arağı boşla. Sen yine ant verdin. Eğer bir de içsem... Deme. Yok, ben sana inanırım. Sevda! Sevda! Sevda, muştuluğumu ver, muştuluğumu! Nece olur? Nece olacak? Böyle bir gürültüyle geçti. Muştuluğumu ver. Notlar. Terlan, notlar haradadır? Bu saat. Al. Budur, al. Kurtarmışsın. Koçaksan vallahi, koçak. Salam yoldaş polkovnik. İnstituttan aldığım məlumata görə Məmməd Qasımovun Naxçıvanda yaxın bir dostu yaşayır. Mən sabah ora gedirəm. Bəli. Bəli. Yavaş gəldi. Çərəklik pauza, sido çərəklik.
R çeyreklik, R yarım, Do si sekizlik, L yarım, Si do çeyreklik, R zengule, R yarım. Sizin bu nezaket vuruşluğunuz çok bacarıksız ve yersizdir. Ben nedense hele evvelden sizin gözünüze... Ben imumiyetle sizin kimi adamlardan hoşlanmıram. Sağ olun. Değmez. Ben de hele sizin kimiyim. Susuyla çalıp okuyan kızları hiç hoşlanmıram. Çok sağ olun. Değmez. Bilmirəm. Siz de özünüze bir kadar medeniyeti olan Mavin tapabilmediniz mi? Nece meğer? Yoksa size bir söz zat deyip? Söz nedir ki? Lap tehkir eledi. Değil benim okuyup çalan kızlardan zehlem gelir. Ne? Yok canım. Teşekkürsem. O kimdir ile? Tarlanı. Sabah bu malumat gazette derc olunmalıdır. Kemal'a hanımı vuran cani tutulmuştur. Bugünlerde halk mahkemesine verilecektir. İmza. Terlan, şeyleri çamadana yık, beni vağzala apar. Tutulmuştur. Mahkemeye verilecek. Kim? Sana ne olup Tarlan? Hiç. Yok. Bu hiç'e okşamır. De görüm ne olup? Dedim ki hiç. Ben gelirim Kudret. Sen o hesabatı gerek bugün yazıp kurtarasın. Materyalları da götür. Git bize yaz kurtar. Al bu da açar. Baş üstte. Tarlan. Tarlan beni vağzal aparacak. Polkovnik olar? Yoktur. Polkovnika deyin ki ben Nakhçıvan'a gittim. Bay, yadımdan çıkardım. Tez bak gör Kudret öz otağında yoktur ki. Yoktur, gelip. Onda belile. Men apar vağzala, sonra bu materyalları çattır Kudret'e. Ama ihtiyatlı ol ha, Kemal'a hanımın hakkındaki materyallardır. Başüstü. Materyalları Kudret'e çattır. Hayır yoldaş mayor, geçmeyip. Eve gitmeyip, besardadır.
Bəli, getdi sizə. Hələ vermək istəmir ki, istəmir. Vəfalı gülüm, sən gərəksə olmayasan. Kimdir? Mənəm, Sevda. Səni qorxutdum, eləmi? Qorxutdun. Həyatımda ikinci dəfədir ki, belə qorxuram. O gecə, o qorxutdu. İndi də sən. Sevda. İncimə. Mən səni ona oxşatmaq istəmirdim. Qəribədir. Gör fikrimə nələr gəlir. Mən bir əsərdə oxumuşam ki, qız öz düşmənini sevir. O da onu sevir. Və qızın körlüğündən istifadə edib susur. Sonra qızın gözləri açılır. Sevdiyin onu kör eləmiş adam olduğunu, düşmən olduğunu görür. Qız onu bağışlayır mı? Bağışlamaq? Kim bağışlar ki? Elə məni götür. Bəlkə o iş təqsirkar deyil. Bəlkə onun özü də... Təqsirkar deyil. Onu uşaqlıqda bəlkə də başqası bu yola salıb. Bəs məni vuran zaman o ki uşaq deyildi. Əgər o gittirsə, bəs özünə niyə gücü çatmır? Özünü niyə döndərib adam eləyə bilmir? Bu nədir? Materialdır, qaya göndərib. Material? Nə material? İstintaq materialı, bir canı haqqında. Maraqlıdır, kimdir o canı? Bəlkə o canı sən özünsən, ha, elədir. Mərç qoşaram ki, o material sənin özünə aiddir. Qaya qəstən onu sənə verib, prokurorun yanına göndərib. Sən nə danışırsan? Kimdir o prokuror? Mən. İndi mən əmr edəcəyəm. Sənsə, qulaq as. Sən məni ələ salırsan? Yox. Mən doğru deyirəm. İnanmırsansa, aç bax. Kostyumluqdur, özü də sənin üçün alınır. Sevda düzdür, başınqa dönüm. Dünən biz qayadan xahiş elədik ki, sənə bir kostyumluq alsın. Dayan görün. Mübarəkdir. Acab gözəl parçadır. Al, al! Mən də gedim sizin üçün çaydan çörəkdən hazırlayım. Elə biz də biraz barbağdan gəlmişik. Getmişdik xəstəxaniyə, Kəmalə xanımın yanına, olmadı. Allah işinə varsın, Veysəl kişinin, getdi evinə. Mübarəkdir, qardan alın, mübarəkdir. Tərlan, bunu mən qayadan xahiş eləmişəm. Yox, mən daha dözə bilmirəm. Açıb hamısını ona deyəcəyəm. Ancaq nə olsun? Yəqin ki, görmüsən, qayanın da bu parçadan kostümü var. Bütün bunların axırı nə olacaq? Mən hər şeyə dözərəm. Lakin onun bilməyinə, mənim üzümə tüpürməyinə... Dözə bilmərəm, bunun bircə yolu var. Mən onu da öldürəcəyəm, özümü də. Mən istəyirəm ki, sən qaya ilə cüt geyinəsən, onu oxşayasan. Düzlükdə də, iradə... Tərlan, bıçaq burada mı qaldı başına dönün? Ver çörəyi doğrayım. Kimdir? Atandır başına dönün. Salam ata. Bax, gör necə parçadır. Mübarək. Sənə nə olub, ata? De görüm, nə olub? Kəmalə xanım sabah kurorta gedir. Qayanı da tapa bilmədim. Onu mən vazala apardım, rayona gedir. Maşın hardadır? Qarajda. Mən bu saat, qızım. Ata! Mən bu saat... Oy, ki getdi ha? Ata ki, ata. Oğlunu hamıdan güclü bilir. Ancaq qaya nə edə bilər? Kəmalə xanım adlı sanlı həkimdir. Görünür ki... Bəs nə üçün o sənin gözünü kəsmək istəmir, Sevda? Bilmirəm. Mənə belə gəlir ki, qorxur. Qorxur? Şəhərdə danışırlar ki, onu da vuran elə məni vuran adamdır. Mən vurub ki, məni müalicə edə bilməz. Allah onu bugünə salanın başına yekə bir daş salsın. Sən də oturmuşsan, əlini qoymuşsan qoltuğuna. Sənin yerinə mən olaydım, onu vuranı çoxdan cəzasına çatdırmışdım. Sən
Sen doğru deyirsən, Sarı xala. Onu vuran cezasına çatmalıdır. Benim için en büyük ceza ancak bu olabilir. Görsün, tanısın. Yok hakim, sen onun gözlerini kesmemiş hiç yere gidebilmeyeceksin. Son ay arzında redaksiyamız şehir zahmetçilerinden küllü miktarda mektup almıştır. Bu mektuplarda Profesör Kemal Hanım'ı vuran cani hakkında ne ölçü götürülmüş olduğunu sorulurlar. Mayor Kaya Mürşidov muhbirimizle müsahip eder demiştir. Oku atam, oku. Kemal'a hanımı vuran huligan tutulmuştur. Atam. İş bu günlerde hal mahkemesine verilecektir. Ribus düzeldirem! Vay, başım battı. Öyle bir cehennemden biletsiz kaçın. Ribus düzeldirem! Ribus düzeldirem! Yani bu sürüşfetimi de birazca düzeltsem ne olar ki? Gerek usta çağıran, hispisimi sildirem. Ay tez olun gelin ha! Ribus düzeldirem! Yaxşıca bediye demeyin de varmış ki. Yani o gazlı sudan birce şağlık alıp bu sür sifatına vursan ne olur ki? Söz veririm ki gelen defa pudralanım, kraskalanım gelim. İndi getir görün düzeltmeli neyim var? Yani Fribus'tan başka ayrı şey düzeltme yerinden gelir ki. Bu pencere haraptır ayarvat. Güneş şişeni sındıracak. Al ben gedim örtüm. 100 dəfə tərbaba demişəm ki pencereni açık koymasın. Sen zähmet çekme. Ben bir şey koyaram, tərpənməz. Yəqin açık koyup ki havası təmiz olsun. Heh, oldu möhkəm. Yaxşıca bərkitmisən. Bu soğuğa qalmış elə həmişə belə tərpənirdi. Bağışladım onu sənə. Qoy elə həmişə qalsın pəncərədə. Ay, səbit yer olasan! Yoldaş leytinat! Mən də şübhələnirəm. Baş üstə. Əlcək giyirsən ki, əllərin qara olmasın. Yox, deyirəm ki, əlimin hissi primusu qaraltmasın. Buraları da zibilləmişsin ki. Fribus'u ver görüm. Ay şişirə kurda varsa Fribus'u versene. Vay! Dayan pulunu bu saat getirim. Açı, ne gözləyirsən? Primus qayırmışam, pulunu gözləyirəm. He? Oxumusan? Ay kişi, hara? Vay, mən ona boşluq aldım. Qalmadın, pulunu verdim, getdi. Uy, başına dönüm, ay leytinant, gör hara getdi. Pritəni də qayıtdıracaqdım, hə. Sağ olun, sağ olun. Axşamınız xeyir. Nəzahiyyətinizə qarşı təşəkkür edirəm. Sağ olun. Dəyməz. Gecikmirik ki. Xeyr, çatarıq. Qatarın gəlməyinə hələ 15 dəqiqə var. Sağ olun. Dəyməz. Mən sizi birinci dəfə görəndə tanımadığım üçün salam verməmişdim. Siz məni mədəniyyətsiz adlandırdınız. Aha, indi də mən sizə salam vermədim. Sağ olun. Değmez. Size bellidir ki Kemal'e hanım kurorta gitmeye hazırlaşır. Bellidir. Bəs nə tədbir görürsünüz? Aa,
Mənim tamamilə yadımdan çıxıb ki, siz milis işçisisiniz. Sirrilər, sekretlər... Tərlan üç gündür bağa gəlmir. Bilirəm. Bilmək olarmı, nə üçün? Yoxsa hələlik bunu da mənə demək olmaz. Əslinə qalsa demək olmaz. Ancaq bir şərtlə sizə deyərəm. Nə Sevdaya, nə də Veysəl əmiyə hələlik bu barədə heç bir söz deməyin. Nə olub ki? Tərlan həbsə alınıb. Kim onu həbsə alıb? Mən. Nə üçün? Təəssüf ki, mən bunu da sizə deyə bilməyəcəyəm. Niyə? Vəziyyət belə tələb edir. Onu deyə bilməyəcəyəm, bunu deyə bilməyəcəyəm. Bəs siz nə demək hüququna maliksiniz? Bilirsinizmi? Yavaş! Sağ olun. Dəyməz. Mən sizdən bir xahiş eləmək istəyirəm, Qumru xanım. Nə xahiş? Mən istəyirəm ki, siz Sevdadan xahiş edəsiniz ki, o sizinlə sizi sevən mədəniyyətsiz bir milis işçisini barışdırsın. Maraqlı xahişdir. Barışarsınızmı? Hələlik bu barədə mən sizə heç bir söz deyə bilməyəcəm. Nə üçün? Vəziyyət belə tələb edir. Sağ olun. Dəyməz. Hoş gəlmişsiniz, Qaya. Deyirəm axı, niyə belə 5 dəqiqə gec gəldiniz? Biz belə hara gedirik? Evə. Evdə heç kəs yoxdur. Sevdəgil bağdadır. İş vaxtı da qurtarıb. Sabah istirahat günüdür. Birbaş bağa gedək. Etirazım yoxdur. Şəhərdə nə var nə yox? Bu gecə 8-ci kilometrdə bir qadın meyidi tapılıb. Kefliymiş. Nə ilə vurulub? 5 barmaqla. Solaxay? Solaxay. Yanında nə tapılıb? Bir tramvay biletindən başqa heç nə. Nömrəsi üstündədirmi? Bəli. İdarəyə. Qumru bacı, siz evdə olun, bir yerdə gedərik. Tərlanın tutulmağını bizimkilər bilirmi? Yox. Deyib ki, Sevdanın gözlərini kəsməmiş şəhərdən tərpənsə, özünü ölmüş bilsin. Telefonla danışıb? Bəli. Qarayevanın adamları necə bir iş görə bilibmi? Dünən bağa bir primus düzəldən gəlibmiş. Qarajın pəncərəsində bir dəmir parçası qoyub gedib. Dəmir? Dəmir... Görün, bizdə dəmir ayamalı adam qeydə alınmayıb ki. Tez! Ayağı protez deyilmiş. Maşında gəlibmiş. Sementin üstündə işləyib. Ləpir vermək istəməyib. Maşında vəsiqəsi var imiş. Rasulov götürüb. O deyil, o deyil. Fırsatdan istifadə edib onun şəkilini də çəkmişik, yoldaş mayor. Ay, sağ ol, özüdür ki var. Baxın. Gözlər, qaşlar, dodaqlar, çənə. Adresi? İzləyə bilmədim, yoldaş mayor. Atanız içərdən çıxıb ona pul verdi. Mən elə bildim ki... Bizim işimizdə mən elə bildim ki, olmamalıdır, leytinant. Çalışın, səhvinizi düzəldin. Lakin ehtiyatlı olun. Unutmayın ki, indi o da sizi tanıyır. Sabınçı vağzalını, bizim evin həndəvərini gözdən qoymayın. O mütləq tapılmalıdır. Gedə bilərəm mi? Ged. Eşitdiniz mi? Sabınçı vağzalı. Qəzet öz işini görüb. Hərif hərəkətə gəlib. Sən də durma. Birbaş sabınçı vağzalına. Bu biletin nə vaxt? Harda? Hansı növbədə satılmış olduğunu müəyyən edərsən. Sonra? Sonra o konduktoru tapıb mənim yanıma gəlməyini xahiş edərsən. Bu cinayət də bunun işidir. O bizi inandırmaq istəyir ki, Solaxay 5 barmaqla işləyən Tərlan deyil, başqasıdır. Gedə bilərəm? Ged. Salam, salam. Dəmir ayamalı adam bizdə qeyd alınmayıb. Bunu yoxlamısınızmı? Bəli, əski ilə tutulub. Xahiş edirəm, Kemala xanım vurulan gün biləyində olan hisslə... Bu vəsiqədəki hissi tutuşdurasınız. Baş üstə. Özüdür. Özüdür ki var. Özüdür ki var, bəli. Gecə olardı belə saat 12. Mənim vaqonumda 3 nəfər gedirdi. Bir fəhlə, bir hamam bu Primus Qayran, bir də avara bir arvad.
8. kilometrede bununla arvat düştüler. Fəhli isə suraxanaya getdi. Deyirsiniz ki, bunu qatarda tez-tez görürsünüz. Bəli. Bəzən bir müddət görünmür. Deyir, rayona işləməyə gedirəm. Həmişə də ayrı-ayrı yerlərdə vaqondan düşür. Çox vaxt sabunçuda. Sabunçuda? Hə, sabunçuda. Çox sağ olun. Ancaq bu barədə heç kimə bir kəlmə də. Arxayın olun. Sağ olun. Hərif çabalayır. Bəli. Sevda. Hardan danışırsan? Bağdan nə üçün gəlmişsiniz? Aa, bu saat, bu saat gəlirik. Çalır şəl şöhrətin, nə böyükdür qüdrətin, o yayılsın şərəfinə mərdik mahnısı. Yurdumun hər tərəfinə mərdik mahnısı. Bunun çalıb oxuyan adamlardan zəhləsi gedir. Bunu nə vaxt yazmısan? Bugün. Dünən atam qazetdə oxudu ki, Kəmalə xanımı vuran adamı tutubsan. Mən bu mahnı sənin üçün yazmışam. Qaya, sən ona ən ağır cəza verməlisən. Bəs sən deyirdin ki, mən intiqam hissi ilə yaşamamalıyam. Mən bu sözü məni vuran haqqında demişdim. Əgər mən onu da tutsam, onu da? Yenə də elə deyərəm. Axı, niyə? Çünki məni vurmaqla o tək məni kör elədi. Özümü də işdən qoya bilmədi. Mən yazıram, yaradıram. Lakin Kəmalə xanımı vurmaq, yüzlərlə adamı kör qoymaq demək. Sevda, qızım, başına dönüm. Dur sən də ağzına bir şey sal. Yemirəm, istəmirəm. Səhərdən heç nə yeməmişsən. Ay arvad, yaşmağın düşdü. Bilmirəm sən də kimdən qaçırsan, ay arvad. Hanı mən qaçıram? Mən bu saat gedib sənə yaxşı paxlav alacağım. Ay arvad, bu gecə vaxtı sən niyə? Mən özüm gedib alaram. Mən gedərəm Sara xala. Ay balam, siz nə başa düşürsünüz, paxlava nədir? Səncə xuliqan muliqan tanıyırsan, özüm gedəcəyəm. Sara xala. Sevdə, sən mənim canım. Yaxşı, siz söhbətinizi eləyin. Biz də qudurətlə bir papiros çəkək. Gəl. Bu atası, bu anası, bu bacısı, bu da tanıya bilirsənmi? Dayan, dayan, bu ki? Həh! Nə olub? O gün Primus düzəldərə filtəni qartıra bilməmişdim axı. Elə təcəcə paxlavanı almışdım ki, aha, bir də mağazanın pəncərəsindən baxam görəm o. Ay kişi dayan! Kişi eşitmədi. Bəy, başıma xeyr, qızışmışam uşaq da yadımdan çıxıb. Həh, sonra bir başdırmaçdı vağzala, mən dalınca. Başı batmış, hilə yürürdü ki, heç elə bir çolaq döyür. Adam, keçmək olmuram. Yaxşı, heç olmasa çatıb deyə bildinmi ki, gəlib düzəlsin? Yox, atıldım indi tramvaya. Yox. Allah işinə varsın. Bir də baxıb gördüm ki, bizim bacıoğlu Rəsul dayanır. Aha. Biz onu niyə qatar gözləyir? Kişini pəncərədən göstərdim, ismarladım ki, sabah bağa gəlsin. Yaxşı, gecdir. Sən uşaqları yedirt yatır, biz getdik. Yaxşı. Mənəm. Uşaqlara deyinən tez gəlsinlər bizim evin qabağına. Bir də polkovnik məni soruşsa, deyərsən getdi Primus almağa. Özün orada ol. Qudrət, gedək. Thank you.
burdamı yoldaş polkovnik? Bəli. Kimdirirlər? Kemalı xanım. Gəlib. Baş üstə. Buyursun. Sən dedi, tərlanı getirsinler. Salam. Salam. Salam profesör. Salam. Buyurun, eyləşin. Sizə zəhmət verib çağırdığım üçün üzr istəyirəm. Eybi yoxdur. Mən onsuz da sizin yanınıza gələcəyim. Salam Kemal xanım. Salam polkovnik. Aha, doktor, siz nəcə? Qayınım, balaca işim var. İşə başlamışsınız mı? Elə belə. Ciddi işə hələ icazə vermirlər. Kim? Həkimlər. Mən indi başa düşmüşəm ki, həkim əlinə düşmək nə dəhşətli işmiş. Özü də əsəb, beyin həkimlərinin. Nə mən ölüm bilirlər, nə sən öləsən. Qəzetdə oxudum ki, məni vuran adam tutulmuşdur. Bəli, tutulmuşdur. Xahiş edirəm. Mənə görə ona qarşı çox da amansız olmayın. Gənclik ömrün elə çağıdır ki. Əgər sevdanın da gözlərini... Şikayətə gəlmisən. Gecdir. Mən özüm hamısını demişəm. Profesör səndən şikayətə yox. Əksinə, o xahişə gəlib ki, onu vurduğun üçün sənə cəza verilməsin. Başa düşmürəm. Demək, məni o gün telefonla hədələyən bu adam... Sizi vuran tərlandır, Kemalə xanım. Odur. Yadıma düşür. Demək, sevdanın da gözlərini kör eləyən... Bəli, budur. Bu hələ sübut olunmalıdır. Bu şəkil sizə tanışdır mı, Kemalə xanım? Bunu siz hardan tapıbsınız? Naxçıvanda, Mirzə Muxtar müəllimlə. Mənim atam onun ən yaxın dostu idi. Bu mənəm, bu atamdır, bu anamdır, bu da... ...qardaşımdır. Mən sizdən xahiş edirəm, Kemalə xanım. Öz tərcüməyi halınızı lap qısa bir tərzdə bizim üçün danışa bilərsinizmi? Bu nə üçündür? Lazımdır, Kemalə xanım. Mənim atam köhnə inqilabçılardan idi. Mən tibb institutunu bitirdiyim il onu qərb sərhədlərinə yaxın bir yerə həkim təyin etdilər. Ailəmiz oraya köçdü, mən Moskvaya aspirantoraya getdim. Bir il sonra vətən müharibəsi başlandı. Düşmənin ilk baskınında atam həlak olur. Anam isə ölümcül yaralanmış bir halda arxaya köçürülür. Uzun bir müddətdən sonra mən anamı tapa bildim. Elimi işimi qurtarıb müdafiə etdikdən sonra isə anamla birlikdə buraya gəldik. Sonrası da sizə bəllidir. Yaxşı, bəs sizin bu qardaşınız nə oldu? Mənim başım yaşıma görə ağarmamışdır. Atam həlak olur, anam arxaya köçürülür. Qardaşım isə itkin düşür. Mən onu nə qədər axtardımsa... Hələ anam, yazıq arvad, gözləmədiyi bir dəqiqə yoxdur. İndi icazə verin, mən də sizə balaca bir məktub oxuyum. Haqqında məlumat almaq istədiyiniz adam... Profesional oğru və canidir. Tərlan onun öz adı deyil. Onun əsl adı Kemaldır. 10 il bundan qabaq burada tutulduğu zaman verdiyi ifadədən məlum olur ki, o müharibə zamanı ata-anasını itirmişdir. Dediyinə görə Moskvada oxuyan Laçın adlı bir bacısı da varmış. Dayan! İstintak... Dayan! Oğru, cani, dəhşət. O hardadır, o doğru deyir. Atam məni həmişə laçınım deyə çağırardı. O mənim qardaşımdır. Laçın! Laçın! Səni ikinci dəfə vurmaq istəyəndə fanar yandı. Sənin gözlərini gördüm, vura bilmədim. Ey Sələmə haqlıdır, mən bir şərəf, bir qeyrətəm. Onu kör elədim. Sənə, doğma bacıma, əl qaldırdım. Məyər sənin əl qaldırdığın hər qadın sənə ana, bacı deyilmi? Bunlar hamısı keçib, qardaşım. Sən bundan sonrasını düşün. Bəs
şu deyirdi ki... Ne deyirdi? De, tamamla. Ben xahiş edirəm yarım saat, mənə icazə verin. Mən onunla danışmaq istəyirəm. Üzüsə, özüm, özüm danışmaq istəyirəm. Buna ehtiyac yoxdur. Dustağı getirin. Sonra? Gerek bana primus kaydıran karabaşınızı da... ...bunların birine yapıştıraydınız. Leytenant Karayevan'ı. Sara hala? Benim başına dönüm. Sürsfetini 10 illik kirle değişmiştin. Bes parmaklarına ne diyorsun? Hamısı uydurmadır! Getirin! Bunlara ne diyeceksin? Demek sen bunlar için... ...iller boyu bana yalan değilmişsen. Ben ele elemeseydim... ...sen böyle tarlan olmazdın. Düz deyirsen. Buna göre de ben iller boyu sana tarlanlık eledim. Hırda da sattın, küçük. İndiye kimi satmamıştım. Ama indi diyeceğim. Muharibe... ...başlanan gün... Ben piyaner lagerindeydim. Şehirler, kentler gezdim. Ahırda gelip buraya çıktım. O bizim heyette primus düzeldirdi. Belelerini? Benim bunlardan hiç haberim yoktur. Sonra? O bana dedi ki... ...atan da anan da... ...vətən haini çıkmışlar. Bacınsa... ...tutulup... ...o bana deyirdi. Eğer kim olduğunu desen... Seni tutacaklar. Beni oğulluğa götürdü. Demir onun ayamalarından biridir. Bizim işlettiğimiz beş parmakları o kasten sola kay kayırdı. Ama biz sağ elle işleyirdik. Biz çok cinayetler elemişik. Ancak ben yalan demeyeceğim. Sevdanı da kemalen de ben vurmuşum. Elbette onun emriyle. 15 yıl bundan evvel nece ölüp nece kurtladığınızı ise... ...sonra danışarsınız. Vatandaş şahmar. Dustağı aparın. Onlar beni bağışlamayacaklar. Hakları da var. Ancak bircə sen beni bağışla, Laçın! Seni el kaldırdığım için beni bağışla, Laçın. Anama hiçbir şey demem. Qoy o beni ölmüş bilsin. Ahirinci xahişim de budur ki... ...sevdanın gözlerini aç. Onu ben kör eləmişim. Bu... Çok çetindir, benim canı kardeşim.
Sen onun sol gözünü tamamıyla kör eləmişsən. Sağ gözü belki de. Ancak sen beni vurmalı. Bastır, deme! Kimdir müqəssir? Kimdir müqəssir? O, yoksa ben? Ana! Sen o kızın gözünü kesmelisin laçın. Ben sizi çok nazlamamışam. Beni gospitalde tapdığın gün senin alnından öpmüştüm. İndi de o kızın gözlerini sakalda bilsen, senin ayaklarına düşüp ellerinden öpeceğim. Ana! Yok, eğer benim oğlum onun her iki gözünü kör edipse, sen öz ellerinle benim gözümü çıkartıp ona vermelisin. Sen öz ellerinle, ancak sen. Ana! Sen bir haftadır ki bunu deyirsen. Ahı! Başa düş. Eğer bunu benim oğlum eliyipse, ben dünya ışığına bakabilmerem. Ahı başa düş ki, her şey bir yana, buna kanun yol vermez. Ben dünyada bircə kanun tanıyıram. Oğul benimdir. Bütün günahlarına ben cevap deyem. Ben öz gözümü de sevdaya vermeye hazıram. Lakin öz elimle başka hiçbir hekim de bu cinayete gitmez. Ay yol yoktur. Ya elimin kudreti beni bu cinayetten kurtarmalıdır. Ya da ki ana! Doktor! Ana! Profesör! Cemalı hanım! Necəsən Sevda? Yaxşıyam profesör. Gözün ağrımır ki? Yox. Bilirsən ki biz sənin hələlik bir gözünü operasiya eləmişik. Bilirəm. O biri gözünün müalicəsinə sonra başlayacağıq. Olmaz. Niyə olmur? Axı ata ürəyidir, dözmür. Elə ona görə də olmaz. Aç gözünü Sevda. Qorxuram. Nədən qorxursan? Aç. Bəlkə birdən görmədim. Sen göreceksen Sevda, aç gözünü. Aç gözünü! Görürüm! Ata! Görürüm! Can bala, ben de görürüm! Tebrik ederim Qumruq hanım. Tebrik ederim Qudret. Sağ olun. Profesör, icaze verin ellerinizden öpüm. Qumruq, Sevda! Sevda hanım! Qudret! Orada niye dayanmışsın bala? Muşluğumu ver! Muşluğumu ver, gel! Gel! Tanımırsan, benim baş yine dönüm. Sarı hala! Bes! Böyle lazım idi. Gel, Tarlan, gel! Tarlandır, Sevda! Odur! Odur beni vuran! Qaya, Qudret, tutun onu! Sen haklısan Sevda. Özüdür, Tarlandır. Onun sesidir.
Hiç kese reva görmediğim öz başıma geldi. Sevda, ben... Danışma. Ben demiştim. Ben seni her ne kadar gene de bağışlamaram. Sen haklısın kızım. Ana! Seni tebrik ederim kızım. Ana! Yakın gelme. Ben de senin yerinde olsaydım bağışlamazdım. Kulağı as kızım. Oğlun günahlarına ana cevap verir. Benim oğlum canlıdır. Onun kanlı cinayetlerine göre ben öz gözümü vermeliydim. Ana! Ana! Siz ne danışırsınız? Benim gözüm Kemal Hanım. Yok Sevda. Görürsen ki ben öz gözümü sana vererdim. Lakin anamın dediğini elemezdim. Bu daha kanlı cinayet olar. Ben de bilirim ki bu cinayettir. Lakin ben anayım. Kimdir müqəssir? Mən mi? O mu? Yoxsa minlərlə fəlakətə səbəb olan müharibələr mi? İndi söz sizindir. Siz deyin. Onu bağışlamaq olar mı?